Rusiyanın hava hücumundan müdafiə sistemləri Moskva və Kaluga vilayətləri üzərində Ukraynaya məxsus 9 pilotsuz uçuş aparatını məhv edib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bu gecə Ukraynanın Rusiya ərazisindəki obyektlərə puqalarla hücum cəhdinin qarşısı alınıb də qurumdan bildirilib. Moskva məri Sergey Sobyanin Telegram kanalında yazdığına görə, gecə saatlarında Narofominsk şəhərində hava hücumundan müdafiə qüvvələri Moskvaya doğru uçan pilotsuz uçuş təyyarələrini zərəsizləşdirib. Dağıntı və tələfat yoxdur. Fövqəladə hallar nazirliyinin əməkdaşları hadisə yerində işlərini davam etdirirlər.